Salam uşaqlar, hər vaxtınız xeyr. Bu gün sizə izah edəcəyim test Elməddin Tağıyevin 5-9-cu siniflər üçün hazırlamış riyaziyyat test toplusudur. Mövzumuz natural ədədlər, mövzumuzun natural ədədlər mövzusunun 1-dən 57-yə qədər izahını aparmışdıq. Növbəti sualımız 58-ci sualdır. Sual belədir. Dici 217000 73 vurulsun 721075. Hasilinin 7-yə bölünməsinin alınan qalığı tapın. Deməli, bu misalı necə həll edəcəyik? Vörtezə içində verilmiş vurukların hər birinin ayrı-ayrılıqda 7-yə bölürük. Alınan qalıqları bir-birinə vurub yenidən 7-yə bölürük. Əgər burdadakı ədədin bölünmə şərti olsaydı, həmin bölünmə şərtinə görə həll edərdi. Ancaq biz biliriz ki, 7-nin bölünmə şərti yoxdur. Burdan tapa bilərəm ki, ancaq qalıq 3-dür. Düzdür? Qalğımız 3-dür bizim. Deməli, burada qalıq 3 oldu. Bunu necə tapdım? 7-yə bölmək üçün bunun sonu 0-ı olanda bax 70 olur, düzdür? 70-də 7 bölünür. Və ya xudda ki 7 o sayıtı yenə 7-yə bölünərdi. Düzdür? Oncaq burada 3 olduğuna görə qalıq 3dür. Eyni bu ədədi 7-yə bölürəm. Burdadakı rəqəm neçədir? 5. Ağar bölüb baxa bilərsiniz 7-yə. Böləndə burada da qalıq olur 5. 3-ü 5-ə vururam. 15. 15-i bölürsünüz 7-yə. Bərabər 15-də 7-nin içində verişə 2 dəfə. 2-nin 7 nə edir? 14. Cavabı cisə 1. Bizdən soruşurdu qalığı. Deməli 58-də düzgün cavabımız D variantıdır. 59-cu misala baxaq. 59-cu misalda yenə eyni qaydadır. Ancaq bu dəfə ədədin bölünmə şərti var. Deyicə 248000 163 vurulsun 32000 645. Hasilinin 8-ə bölünməsindən alınan qalığı tapın. 8-ə bölmə şərti necədir? Verilmiş ədədin son 3 rəqəmi 8-ə bölünərsə və ya da bölünə. bu daxilində son 3 rəqəm 0-la bitərsə, həmin ədəd 8-ə qalıqsız bölünür. Bu 0 olması üçün burada qalıq nədir? 3-dür, düzdür? Burada 645-i 8-ə bölürəm. 645-in sonu Deməli bax 40 olsaydı, yəni burada 0 olsaydı, 64 də ax, ötürük, 8 3-cü ötürür, 8 8-də və yerləşər, deyilmi? 0-ı da yana yazardım. Burada da qalıq 5-dir. 3-ü 5-ə vururam, nə edir? 15. 15-i, yəni burada vurmaydı, biz ikisini bir-birinə vurduq. 15-i 8-ə bölürəm. 15-də 8 neçə və yerləşir? 1 dəfə. Qalıq nə qalar? 7. Deməli 59-da düzgün variantımız B variantıdır. Uşaqlar, 60-cı sualda eyni qayda olduğuna görə yazmıram. Növbəti sualımız 61-ci sualdır. 61-ci sualımız belədir. Deyir ki, qismət böləndən 5 dəfə azdır. Demək, qismət bölünən bölən. Yazım bunu. Bölünən bölən qismət, düzdür? yə qiymət bu yəni qismət bölünəndən bölünəndən 5 dəfə azdır. Böləni tapın. Deməli qismət bölünəndən 5 dəfə azdırsa, elə bölən 5-ə bərabərdir. Düzgün variantımız E variantıdır. 62 də deyir ki, 8 dəfə azdır, böləni tapın. Burcu da 8-ə bərabərdir. 63 də eyni qaydadadır, uşaqlar. 65-ci suala baxaq. 65-ci sualımız belədir. Eynilərini çoxuna eləmirəm uşaqlar, çünki təkrarı siz edərsiz onları. 65. Sinifdə olan şagirdlərin həm 9, 9, həm də 12, 10, 10 cərciyə düzmək olan sinifdə ən azı neçə şagird var? Həm 9, həm də 12. Deyəndə uşaqlar, deməli cərciyə düzmək olar. Ən azı neçə şagird var? deyəndə biz 9-la 12-nin əçobunu tapırıq. Biz bilirik ki, ən kiçik, ən azı sözü deyəndə bizə söhbət əçobdan getdiyini bildirir. 9-la 12-nin əçobunu tapıram. Əçobunu tapmaq üçün nə etmək lazımdır? Verilən ədədi sadə vuruqlara ayırmalıyıq. Sonra isə yazım 6, 2, 3, 3, 1. Verilən ədədi sadə vuruqlara ayırdıq. Böyük ədədin vuruqlarını götürdük. Hər içində eyni olanların üzərinə xətt çəksiz. Kiçik ədəddə artıq qalan nədir? 3. Qalanları bir-birinə vurub 36. Yəni bunu variantlarla da 봐 bilərsən. A variantı 14dur. Bilirəm ki 14 nə 9-u nə də 12-ni bölmür. Yəni belə də yoxlaya bilərsiniz. Ancaq yolu belə Əbubun tapılma Əçobunun tapılma qaydasıdır. Mhm. Deməli, hansı variantımız oldu? C variantı. Sonra gəldi bizdə 66-cı sual. Yenə 8 8 həm də 10 10. Deyəndə, yəni yenə də 8-in 10-un əkobunu tapırıq. Nə ola sıdı burada variantlara uyğun baxım. Aha, A bəndində 20, 30, xeyr. 8-in 10-un əkobunu biz şifahi də tapa bilərik ki, 40-a bərabərdir sonra yazıt arifin addımı 60 sm 67-ci sualdır. Əlinin addımı 70 sm. Hansı ən yaxın məsafədə onların addımları üst üstə düşə bilər? Yəni baxın, yenə ən kiçik sözdür, ən yaxın. Yenə 60 ilə 70-in əçobunu tapırıq. Bu nəyə bərabərdir? 420-yə. O birisi də eyni qayda uşaqlar. 69-cu sualın izahına baxaq. 3785 ədədində neçə onluq var? Biz bir üçün neçə onluq var deyəndə verilmiş ədədin sonundan bir rəqəmi sildik. 378 onluq var. Düzgün variantımız D variantıdır. 70-ci suala baxıram. 70-ci sualda isə deyilir ki, 6786 ədədində neçə təklik var? Təklik deyiləndə verilmiş ədədi olduğu kimi oxuyuruq. 6786 təklik var. Düzgün variantımız D variantıdır. Sonra gəldi 71 nömrəli misal. 71-ci misalımız belədir. Deyir ki, həm 24-ə, həm də 13-ə böldükdə qalığı 3 olan ən kiçik ədəd hansıdır? 24 və 15. Ən kiçik söz deyildiyinə görə yenə biz burada əkobunu tapırıq. Sonra qalıb 3 qalır deyəndə alınan cavabın üzərinə 3-ü əlavə edirik. Bilirik ki, yenə əçovu tapmaq üçün sayı da vuruqlara ayırdım. 12, 2, 6, 2, 3, 3. Bu da 1. 3-ə böldüm 5, 5-i 5-ə böldüm 1. Yenə əçovun tapılma qaydası. 24-ü yazdım. Sonra hər içində eyni olanların üzərinə xətt çəkdim. Burada artıq qalan nədir? 5-dir. 5-i də yazıram. 4-ü 5-ə vurdum 20. 5-dən üçün 10, 12. 120 aldım. Əçob bunların 120-dir. Hər içisinin bölünənidir. Ancaq bizdə d chair qalıq 3 olsun. Qalıq 3 olması üzündə üzərinə 3 əlavə edirəm. 123. Bu da bizdə d variantıdır. Aha. Sonra 70-liyə baxsaq, yenə həm 40-a, həm də 45-ə bölünsə qalığı 4 olan ədəd hansıdır? Yenə 40-la 45-in əçobunu tapıb üstünə 4-ü əlavə edirik. 73-də eyni qaydadır uşaqlar. 74 nömrəli misalın izahına baxaq. 74 belədir. Həm q, yox, əçobunu yazım birinci. Əçob 40 50. Aha, yazım sonra deyim. 40 50. Sonra əbop 40 50. Bunu bilirik ki, biz a çobun əboba nisbəti c-yə bərabərdir, düzdür? Necə tapırdıq? Sadə vuruqlara ayırırdıq, ortaq olmayan ədədləri bir-birinə vururduq. 40-ı 2-yə böldüm, 20, 2-yə böldüm, 10, 2-yə böldüm, 5, 5-i 5-ə böldüm, 1. 2-yə böldüm, 25, 5-ə böldüm, 5, 5 də 5-ə bölündü, 1 qaldı. Deməli, hər ikisində eyni olanların üstünə xətt çəkirin. 5, 5. Burada ortaq olmayan nədir? 2, 2, 5. Bunların da hasilisi 10-a bərabərdir. O da 20. 74-də düzgün cavabımız C variantıdır. 75-ci sualda yenə eyni qaydadır uşaqlar. 76 da eynidir. 77-ci suala baxaq. Deyir ki, 2 4 8 16 64 Ancaq burada 16-dan sonra belə ulduz veribdi, yəni sorunda da nöqtələr veribdi. Deməli bu ortadakı alınmış ədəd neçə olmalıdır? 1-ci baxırıq, bunlar neçə-neçə artıbdı? 2-ni 2-yə vurub 4 aldı. 4-ü 2-yə vurub 8, 8-i 2-yə vurub 16. 16-nı 2-yə vurub nə çalar? 32. Deməli ortada duran ədəd neçə olmalıdır? 32. 77-də 32 D variantındadır. Aha, 78, 79 bunlar hamısı eyni qaydadır, uşaqlar. Ona görə biz keçək 81-ci suala. Sual belədir. 4, a, 5, b, 7. 5 rəqəmli ədədi 3-ə tam bölünür. Deməli, bu ədəd 3-ə tam bölünür. A üstəcəlinsin, B cəmi hansı ədədlər ola bilməz? Deməli, A-nın üstünə B gələndə e, bura qoyduqda, yəni 3-ə bölünməs. 1-ci 3-ə bölünmə şərtini tətbiq edirəm. Nə etmək lazımdır? Verilmiş ədədin rəqəmlərinin cəmi 3-ə bölünməlidir, düzdür? 5-in üstünə 4 gəldim, 9. 9-un üzərinə 7 gəldim, 16 üstəcənsin a üstəcənsin b deməli 16-nın üstünə hansı ədətləri əlavə etsəm 3-ə bölünməs, yəni qalıqlı bölünə, düzdür? A variantında verilib 2. Bax a üstəcənsin b-nin yerinə 2 yaz. 18 edər. -ci bu 3'e bölünür. Biz bölünmez olanları götürürük. B variantı 5 verir. 6'ın üstüne 5 əlavə etsem. Yəni A üstü B'nin yerine 5 koydum. 21 eder. Bu da bölünür. Olmaz. C variantında 11 verilir. 16'ın üzerine 11 əlavə etdim. 27 olmaz. D variantında 13 verilir. 16'ın üzerine 13 əlavə etdim. 29. 29. 29. 3-ə bölünmür. Deməli, neçəni əlavə etməliyəm? 13-ü əlavə etməliyəm. Düzgün variantımız D variantıdır. 82-ni 83-lə eynidilər bunlar hamısı. Səzən 4-cü suala baxaq. Sual belədir. Qarşılıqlı sadə ədədlər olan cütü hansıdır? Qarşılıqlı sadə ədədlər nədir? Deyəndə deyirik ki, qarşılıqlı sadə ədədlərin ortaq vuruğu olmayan ədədlərdir. Artıcıl ədədlər qarşılıqlı sadə ədədlərdir. Artıcıl tək ədədlər qarşılıqlı sadə ədədlərdir. Aha, sonra bir də ortaq vuruğu olmayan ədədləri seçirik. Məsələn, A bəndində verilibdir 10-la 16. Baxın, bir dənəsini göstərəm, sonra fikrimizdə edəcəyik. 10-un vuruqları nədir? 2, 5dir. 16-nın vuruqları nədir? 2, 8, 4 belə yaza bilərik. Bunu qarışıq sadədəcə götürə bilmərəm. Niyə? Çünki hər hissəsində 2 var. A bəndi olmaz. Sonra B bəndinə baxıram. 12 ilə 15. Baxın 12-də də 3 var, 15-də də 3 var. Bunu da götürə bilmərəm. Sonra baxıram D bəndinə. D bəndində 16, 25. 16-nın vuruqları 2 844 düzdür. 25-in vuruqları 5, 5. Burada ortaq yoxdur çünki ortaq yoxdusa bunlar qarışıqla sadə ədədlərdir. Düzgün variantımız D variantıdır. 85 də eynidir. Növbət sualımız 86-cı sualdır. Sual belədir. Ədədlərdən hansı qalıqsız 4-ə bölünür? 4-ə bölmə şərti necədir? 4-də bölünmə şərtində bilirik ki, verilmiş ədədin son 2 rəqəmi ya 0 olmalıdır, ya da son 2 rəqəmi əmələ gətirmiş ədəd 4-ə qalıqsız bölünməlidir. A bəndində son 2 rəqəm 81-dir. 81, 81 4-ə bölünmür. B bəndində son 2 rəqəmi 52-dir. 52, 52 4-ə bölünür. Deməli hansı variantdır? 86-da B variantıdır. 87 də yenə eynidir. Uşaqlar 88-ci sualın izahına baxaq. 88-ci sualımız belədir. Fərq azalandan 52 vahid çiçidir. Çıxılanı tapın. Uşaqlar fərq azalandan 53 vahid çiçidirsə, çıxılan ilə 52-yə bərabərdir. Düzgün variantımız C variantıdır. 90 nömrəli misala baxaq. Dan təşərrülatı çox yazmıram. A-nın neçə qiymətində verilmiş? 123A Dörd rəqəmli ədədi 3-ə tam bölünür. Deməli a-nın hansı qiymətlərində bu dörd rəqəmli ədədi 3-ə tam bölünür? Bunu baxıram indi. 3-ə bölmə şərti yenə rəqəmlərinin cəmi 3-ə bölünməlidir. 3 6 düzdür? 6. Deməli birinci a-nın yerinə 0 yazsam. 0 yazdım. Bu 3-ə bölündü. Sonra a-nın yerinə 0 yazdım. a-nın yerinə 2 yazsam bölünər mi bölünməz 8 edir. Ona görə a-nın yerinə 3 yazıram. Bölündü, düzdür? 9 edir. A-nın yerinə 4 yazsam olmaz, 10 edər. A-nın yerinə 5 yazsam, 6 ilə 5-in toplasam nə edər? 11 bölünməz. A-nın yerinə 6 yazsam, 6 altı ilə 6-nı toplasam nə edər? 12 bölünür. Deməli A-nın 6 qiymətində bölünür. 7 yazsam 13 edər, yəni 6-nın üstünə 7 yazsam. 8 yazsam 14 edər, yenə bölünməz. A = 9 yazsam, 9 ilə 6-nı toplasam 15 edər. Bu bölünür. Deməli neçə qiyməti oldu? 1 2 3 4 dənə qiymətində. 90-da düzgün variant E variantıdır. 91-ə baxım. Bu da eyni qaydadır uşaqlar. Ona görə yazmıram. 92-ci sualımız maraqlı sualdır. 4 üstdə 15 ədədinin sonuncu rəqəmini tapın. Bunu necə tapırıq? Deməli nə edirik? Birinc 4 üstü 1-dən başlayırıq qüvvətə yüksəltməyə. 4 üstü 1 4-ə bərabər. 4 üstü 2, yəni 4-ün 2 dəfə öz-özünə vurulması deməkdir. 16. 4 üstü 3 16-nın 4-ə vurulması 64. Deyərsiz ki, bunu nə vaxta qədər davam edəcəyəm? Burada birinci başlayanda alınmış ədəd neçədir? 4dür. Deməli sonu 4 olan ədəd alınana qədər davam edirəm. Bax burada 64 sonu 4dür. Düzdür? Burada da 4dür. Birincini saymıram. Birinci yox. Burdan başlayıram. 1 2. Sonu 4 olan ədəd, yəni təşkirlənən neçədə başladı? 1 2-də başladı. Düzdür? Bax 1 2-də təşkirlənəndir. Bu üzündəki, yəni bu üstəki qüvvətdəki ədədi bölürəm. Neçədə təşkirlənmişdi? 2-də. 15-i bölürəm 2-yə, neçə düşür? 15/2 -də 7 dəfə bizə lazımdı. Qalıq. Qalıq nədir? 1. Baxıram, hansının üstündə 1 yazılıbdı? Birincinin. Elə üstündə 1 yazılanı götürürəm ki, deməli bunun sonuncu rəqəmi 4-dür. Əgər burada qalıqda 3 alsaydım, yenə 4 olacaq. Qalıqda 2 alsaydım, qalıqda 2 alsaydım. Bax üstü 2 olanı axtarıram. Hansıdır? 6 olan götürəldim. Ancaq qalıqda 1 aldığıma görə üstü 1 olan, yəni cavabım 4'dür. 93-cü düzgün variantımız C variantıdır. Növbət sualımız 93-cü sualdır. Siz, siz bunu da yazın uşaqlar, daha yaxşı başa düşün. 9^20 9 yazıram. 9-u 1-ci dərəcədən başlayıram qüvvətə yüksəltməyə. 9^1 9-a bərabərdir. 9^2 81. 9 alınana qədər sonuncu rəqəmi davam edəsiyəm. 9^3 81-i 9-a vuranda bax sonu 9 olan oldu, düzdür? Bizə əvvəlin lazım deyil. Yenə 1-dən yox, 2-ci-dən başlayıram. 1 2 İndi sadəfən içində də ikinci də alın uşaqlar. 29-u 1 2 2-yə bölürəm. Qalıq burada nə qalacaqdı? Yenə qalıq 1 qalasıdır. Düzdür? Qalıq qaldı 1. Üstü 1 olanı axtardım. Üstü 1 olan hansıdır? Budur. Cavab neçiyə bərabərdir? 9-a. Deməli 9 üstü 29-un sonuncu rəqəmi 9-a bərabərdir. Bu hansı variantdadır? D variantındadır. Sonra 94, 95. Bunlar yenə çoxdur. Birini yazım, 95-ci sualı yazım. Deməli 95-ci sualımız belədir. Əkob Əkob. AB vurulsun Əbop AB. Bunun biz bilirdik ki, düstura əsasən necə tapırdıq? AB-yə bərabərdir, düzdür? İndi yazılıbdır. Əkob 36, 15 vurulsun Əbop 36 15-ə Bunu necə tapırdıq? Bunu tapmaq üçün biz bilirdik ki, a-nı b-yə, yəni 36-nı 15-ə vururuq. Quraq baxaq burada 36 vurulsun 15. 6 dəfə 5 0 5 də 3 15 18. 1-i 6-ya vurdum 6 3 0 4 5. Necə eləndi? 540. Baxım hansı variantda? 540 D variantındadır. Aha. 90 bu 5 idi. Sonunca 96 da, aha, biraz fərqlidir 96. Verilibdi belə. 96. Əbub, abi, Əçub, abi, A b AP 70 A C AB 140 bərabərdir. A vurulsun B-ni tapın. Mhm. Nədir dedici? Əbuv A bdir. A-nı B-yə vur. A-nın yeri də 70, B-nin yeri də 140. 70 vurulsun 140-a. Bərabərdir. 7 dənə 4 28, 7 dənə 1 79. Yəni də 2 dənə 0-nı yazdım. Düzgün variant C variantıdır. Növbət sualımız 98-ci sualdır. Sual belədir. 2 3 4 5 6. Ədədlərin neçə cütü qarşılıqlı sadə ədədlərdir? Deməli qarşılıqlı sadə ədədlər nəyidir? Ortak vuruğu olmayan ədədlər. Qarşılıqlı sadə ədədlərə ardıcıl ədədlər qarşılıqlı sadə ədədlərdir. Ardıcıl tək ədədlər qarşılıqlı sadə ədədlərdir. Aha, 1-1-2-dən başlayıq. Bax, 2 ilə 3 ardıcıl ədəd olduğuna görə qarşılıqlı sadə ədəddir. Bir dənə bular. Bir cüt. 2 ilə 4 deyil, 2 ilə 5. Bir cütdə bular. 2 ilə 6 deyil, çünki 6-nın içində 2 var. Olmasa 3-ə başladıq. 3 ilə 4 ardıcıl ədədlərdir. Qarşılıq sadə ədəddir. 3 ilə 5 ardıcıl tək ədədlərdir. Qarşılıq sadə ədədlərdir. 3 ilə 6 deyil, çünki hərsinin içində 3 var. 4-ə başladıq. 4 ilə 5 ardıcıl ədədlərdir. Aha, 4 ilə 6 olmaz. Başladıq 5-ə. 5 ilə 6 qarışıq bu sadə ədədlərdir. Sayıram 1 2 3 4 5 6. 98-də deməli 6 dənə düzgün variantımız D variantıdır. 99, 100 bunlar eyni qaydadadır. 101-ci sualın həllinə baxaq. 101-ci sualımız belədir. Natural ədədi 20-yə bölündükdə qalıqda 15 alındı. Bu ədədi 4-ə bölündükdə Qalıqda neçi alınır? Deməli, natural ədəddir. Tutalım a bölünsün 20. Qalıqda cavab 1, qalıqda 15 alınır. Həmin ədədi 14-ə böldükdə qalıqda neçi alınır? Deməli, uşaqlar, bunu necə edirsiniz? Bunu belə bölmə tapma əlamətinə görə tapa bilərsiniz. Məsələn, a = 20 * 1 üstə cansın 15, 35 edir. Sonra yenə 4-ə bölüb bunu tapa bilərik. Ancaq qısa yolunu mən sizə belə deyim ki, burada qalıqda verilən ədəd neçədir? 15. Həmişə 15-i neçəyə bölcüsüz dedik? 4-ə bölcüsüz. 4-ə bölüb yazırsınız. Yenə cavabı eyni alır. 15-də 4-ün neçə dəfə yerləşər? 3 dəfə. 3 dəfə 4 12, qalıq 3. Baxın, bunu düsturu ilə edəcəyindir. A-nı tapmaq üçün böləni qismətə vurub üzərinə qalığı əlavə edirik nədir? 35. Deməli bizim ədədimiz 35-dir. 35-i 4-ə bölürəm. 35-i 4-ə böləndə düşər 8, qalıq 3. Ən yaxşısıdır burada qalığı verilən ədədə böləndə yenə eyni cavabı alırıq. Aha, 101-də deməli 3 hansı variantımızdadır? C variantındadır. 3-də də eyni qaydadır. 9 alını, 9-u 4-ə bölürsüz, qalıq nə olacaqdır? b yəni e variantı olasıdır. 103 nömrəli misalın izahına baxaq. 103 belədir. AB ədədini AB ədədini 9-a bölündükdə qalıqda 2 alınır. Bura 1 yazıram, qalıqda 2 alınır. ABC ədədi 9-a tam bölünürsə, deməli bu 9-a tam bölünür. Olarsa desə C ədədini tapaq. Deməli burdan A B-ni tapmaq üçün 9u 1ə vurub üzərinə içini gəlirəm. Nə edir? 11. Deməli burdakı ədəd 11-dir. Bax A-nın B-nin bax yeri 11-dir. Düzdür? İndi burada C əlavə olundu. C hansı ədəd olmalıdır ki? olmalıdı ki 11-in üstünə əlavə edildi istəyə i̇şte 9-a bölünsün. 9-a bölmək əlaməti necə idi? Ədədin rəqəmlərinin cəmi 9-a bölünməlidir. Ən yaxın 11-ə, ən yaxın 9-a bölünən ədəd neçədir? 18. Deməli 11-in üstünə neçəcə olsa 18-isidir. Əlbəttə ki 7. Deməli c-nin yerindəki ədəd 7-dir. Bu bizim 103-cü sualımız idi. C variantı. 104-cü sualda yenə eyni qaydadır uşaqlar. 105 də 12-yə tam bölünürsə deyir. 12-yə bölünmə əlamətini yadımıza salırıq. 12-yə bölünmə əlamətində 3-lən 4-dən istifadə edə bilərik. Yəni soruşulan ədəd həm 3-ə, həm də 4-ə bölünəcək. Yəqin yazaq bunu 105. 105-ci 105. sualda belə verilibdi. 62 A ədədi 12-yə tam bölünür. Bu ədəd 12-yə tam bölünür. A-nın mümkün qiymətlərini tapaq. İndi baxaq. 12-yə bölünməsi üçün biz dedik ki, 3-ə, 4-ə bölünməlidir. Düzdür? 3-ə bölünmə şərtinə rəqəmlərinin cəmi 3-ə bölünməlidir. 4-ə bölünmə şərtində son iki rəqəmi ya 4-ə bölünməlidir, ya da ki, 0-la bitməlidir. Baxaq. A 6 üstəcə 2 87 düzdür. Bu 3-ə bölünmür. 3-ə bölmək üçün bura a-nın yerinə 1 yazmalıyam, düzdür? Ancaq a-nın yerinə 1 yazsam, bu da 4-ə bölünməz. Ona görə mən birinci 4-ə bölünmə əlamətinə görə a-nın yerinə qiymətlər yazım. Bax bu 62-dir, düzdür? Sonuna 0 yazsam. Düzdür? 4-ə bölünər. Sonuna 0 yazsam. Sonra 62-dir ə sonuna deməli 4 yazsam, çünki axı biz 4-ə bölünəndə son içi rəqəm lazımdır bizə. 4 yazsam 24 4-ə bölünər. Sonra 28 4-ə bölünər. 29 bölünməz. Və salam, bu qədər. İndi bunlardan baxıram, hansı yazılanda 3-ə bölünür. Baxıram. Birincisində 0 olanda 3-ə bölünür, çünki 8 itdi. İkinci sinə baxıram. 6-nın üstünə 2 gəldim. 800, üstünə 4 gəldim. 12. Aha, bu 3-ə bölündü. 6-nın üstünə neçi gəldim? 8. 8-in üstünə 8 gəldim. 16. Bu bölünmədi. Deməli A-nın hansı qiymətində ədəd 12-yə bölündü? Yəni həm 3-ə, həm də 4-ə. A-nın 4 qiymətində 105-ə düşən variantımız B variantıdır. 106 da 15-ədir. 15-ə də dediyi necədir? Bir də uzunluqla budaqlı 15 bölməyin 15-ə bölməyin 3-ə və 5-ə bölünmə şərtləndə istifadə edin. 5-ə bölünməyə görə sonuna 5-lər yazın. Sonra isə 3-ə bölünmə əlamətindən istifadə edin. Yəni rəqəmlərinin cəmi 3-ə bölünməlidir. Sonra gəldik misal nömrə 107. 107 belədir. Əkop 30 40 30 40 üstə gəlensin əbop 70 50 bunu tapın deyir. Deməli nə edirik? Əçobunu tapırıq, sonra əbobunu tapırıq, alınan cavablarını toplayırıq. 30-la 40-ın ən yəni şvaiyəti tapa bilərik. Bunların əçobunu və əbobunu şvaiyəti tapa bilərik. Əçob nədir? Hər ikisinin bölünən ən kiçik bölünü 2-yə böldüm, 15, 3-ə böldüm, 5, 5-ə böldüm, 1. 2-yə böldüm, 20, 2-yə böldüm, 10, 2-yə böldüm, 5, 5-i 5-ə böldüm, 1. Nəcbunu <coughs> tapım. 40-ı götürdüm. Hərsinin də eyni olanların üzərinə xətt çəkdim. Bir də burada qalan nə oldu? 3 oldu. Bu da elədi nə? 120. Ə çox 120 oldu. İndi bunların əbobunu tapıram. Hə, içində eyni olan nədir? 2 * 5. Bu da etdi 10. İndi əkobunu tapdım 120. Əbobuna nə tapdım? 10 tapdım. İçinin cəmi nə edir? 130. 107-də E variantı. 108-ə baxım. Eynidir. Eynidir, yazmıram uşaqlar. 109-cu sualımız yenə təkrärlandı bizdə. Belədir. 13 üstdə 18. Bunun izahını vermişdim bayaq. <coughs> Deməli nə etdik? 13-ü qüvvətə yüksəldirdik. 13 üstdə 1 13-ə. 13, 13 üstdə 2. Yəni 3 üstdə 2 nə olacaqdı sonu? 9, yəni heç 13-ü götürməsəniz də olar. 3 üstdə 2 9. 3 üstdə 3. Nədir? 27. Yəni 13 onluq böyük çaxtırmasınımız. 3 üstdür 4. Nədir? 81. 3 üstdür 5. 243. Yəni bizə sonu lazımdır. Aha, baxın uşaqlar, 3 təkrarlandı. Gəlirəm indi. Yenə demişdik ki, birinciyi saymırıq. Burdan başlayıram. 1 2 3 4. Üstündəki 18-i, yəni qüvvətini bax təkrarlayırıq. Birincini saymırsınız. 1 2 3 4 4-cüdə 1-ci rəqəm təşkillandı. 4-ə bölürəm. Burda 2 qalıq, düzdür? Bizə qalıq lazımdır. Qalıq qaldı 2. İndi baxıram, hansının üstündə 2 var? 1, 2 bunun üzərindədir. Deməli, sonuncu rəqəm nədir? 9. 109-da düzgün variantımız B variantıdır. 110 nömrəli misalda eyni qaydadır. Ona görə yazmıram uşaqlar. 111 nömrəli misala baxaq. Aha. Misal belədir. 18 ədədinin neçə natural böləni var? 18 ədədini sadə vuruqlar ayırırıq. 2, 9, 3, 3, 1. Natural bölən nədir? Natural böləndə düstur belədir. A üstdü M B üstdü K. Yəni bəsdir, bizdə ikidən az. A-lar burada 2-dir, B 3-dür. Üstündəki M K isə bunların sayını göstərir. Yəni 2-dən burada neçə dənədir? 1 dənə. Vurulsun. 3-dən neçə dənədir? 2 dənə. Baxın, M-in yerində 1 dayanıb, K-nın yerində 2. Natural bölənlərin sayının düsturu belədir. m + 1 k + 1, yəni də 3-4 dənə olsa da uzalda bilərsiz n + 1 belə. İndi baxın m-in yerinə nə için dayanıbdı? 1. 1 + 1 vurulsun. k-nin yerinə nə için dayanıbdı? 2. 2 + 1. 1 üstünə 1 gəldim 2, iki. 2 üstünə 1 gəldim 3. 2-ni 3-ə vurdu nəyidir? 6 deməli düşün variantımız D variantıdır. 18-in deməli 6 dənə natural böləni var.